Cəlilabadda 3 yaşlı uşaq bədbəxt hadisə nəticəsində ölüb. Hadisə rayonun Uzuntəpə kəndində baş verib. Kənd sakini 3 yaşlı Cahid Vahabov nəzarətsiz qalaraq qonşuluqdakı həyətə keçib. O pilləkən evin 2-ci mərtəbəsindəki açıq balkona çıxıb. Az yaşlı müvazinətini itirərək təqribən 5 metr hündürlükdən yerə yıxılıb. Hadisəni qonşu həyətdə maşın təmir edən qonşular görüb və dərhal hadisə yerinə gəliblər. Onlar deyib restoranın üstünə idi. Mən yanım maşın ordadır. Bax biz ordayıq maşının altında. İvan. İvanın altında. Onda qışqırıqa biz qaçıb. Elə bil o evin yiyəsi onu elə bir xalas oğludur. O elə onunla qaçdı. Gəldi gördü yıxılıb. Şaxşaxlar da bir xalasıdı ordayıq. Xəsarət alan uşaq təcili olaraq Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, həyatını itirən uşaq evin tək övladı idi. Faktla bağlı araşdırma aparılır. İlkin Rzayev, Rövşən Almazoğlu, APTV Cəlilabad.